Abbasxan, qaranlıq küncün sükutu. Bütün ömrüm boyu itayət içində, ata sözündə, dinin kölgəsində, dürüstlüyüm qaldı dağlar biçimdə, heç vaxt azmadım yalanın səsində. Bir güneş gəldi, qapımı döydü. Qəlbimdə yanan bir ümid söndü. Sevgi deyə düşündüm, o məni güldü. Mən öz içimdə səssiz öldürdü. Qadağaları yıxıb ulduza çatdım. Biraz qaranlıq, biraz xoşbəxtlik. Sevmək üçün hər yoluma qan qatdım. O isə getdi, qalmadı birlik. Qəlbim qırdı sanki quru budaq. Səsi çıxmadan sanki bir kölgə. Tək buraxdı məni səssiz və tənha. Qaranlıq dünyamda boğuldum dərdə. İndi küncdəyəm qaranlıq bir yer. Başım dizlərimdə susuram, qorxuram. Sanki bir kimsə gəlir, yenə də zərər. Qəlbimə çökür, ağrını qovuram. Kimsəsizliyimdə nəfəsim titrək. Səs eşidəndə ürəyim dağlanır. Bir kölgə gəlir deyə hər an gərək. Biraz da qırılıb ruhum ağlayır. Ümidim yoxdur, qapılar bağlı. Gözüm bir nöqtəyə kilidlənmişdir. Ölüm gələcək, bu fikir ağlı. Qaranlıqda hər şey dərinləşmişdir. Əllərim boşdur, səssiz dua yox. Dilimsə susur, sözlər bitmişdir. Ürəyimdə qorxu, kəsərdən çox. Ürəyimdə qorxu, kədərdən çox. Hər nəfəs ölümə bir addımmışdır. Sevgi bir xəyanət, azadlıq hiylə. Qəlbimdə inamdan əsər qalmayıb. Tək qalmışam qaranlıq bir xəyalla. Mən qırıq könlüm və qorxu, sabah yox. Bircə nəfəslik bir ömrüm qalıb. Zaman bitib, göz yaşı donubdur. Heç kim gəlməyəcək, yolun sonudur. Son nəfəsimlə bu dünya solubdur. Sonda bir ad deyəcəyəm sakitcə. Ona verdim hər şeyi, tam hər can. Amma əvəzində qaldım təkcə. Abbas adında bir viran insan. Səsləndirdi Yaqub Mustafayev.